dünyanın arası ilahiyətçiləri bu şarlatanlara tanımış. Cəmiyyət arasında Vəhabi adlandırılan, özünü sələfi kimi təqdim edən bu qardaşımız iftiralarına, böhtanlarından görə təbii ki, Allaha cavab verəcək. Mənə də maraqlıdır. Bu cür danışıq tərzini kimdən öyrənir? Məhəmməd peyğəmbərimizdənmi? Yoxsa müdafiə elədiklərini iddia etdikləri hədislərdənmi? Peyğəmbərdən sonra gələn həmin o səhabələrdən bizim xəbərimiz yoxdur. Görəsən Məhəmməd peyğəmbərimiz onu qəbul etməyənlərə gətirdiklərini içər eliyənlərə bucür müraciət eliyirdi, bucür davranırdı, bucür ifadələr işlədirdi. Peyğəmbərin leksikonunda bucür ifadələr var idi mi? Dinsizlərin, imansızların, bu din düşmələrinin gözünə soxmaq üçün. Yalan sə Allah sənin dilini qurutsun. Yalanız Allah səni zəlil etsin. Bucür üslub sahibindən, bucür danışıq sahibindən soruşuram. Belə danışmağı siz Buxarədəki hədislərdən öyrənmisiniz. Sonuncu peyğəmbərimiz Məhəmməd peyğəmbər belə Qur'an'a qarşı çıxanlarla, hətta onun özünə qarşı gələnlərlə bucür danış.